Salam, əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, bu günlərim çəkilişimiz olmayacaq. Səbəb kimi, bu günlərim biz bildiyiniz kimi Türkiyədə bizim Hüseyn balamız əməliyyat olunur. Həftənin birinci günü əməliyyata götürüləcək və bu əməliyyatın həyata keçməsi üçün biz Hüseyn balanın hesabına, yəni valideynlərinə 22.500 Azərbaycan manatı pul vurmalıyıq. Yəni bu dollar şəklində vurulmalıdır. Deməli, bizim bu günlərim işimiz nədən ibarətdir? O barədə məlumat vermək istəyirəm ki, yəni videonun niyə olmamasını biləsiniz. Deməli, biz bu vəsaiti yenidən dollara çevirməliyik. Yəni əlimizdə olan pulu yenidən dollar şəklində və hesaba yollanmalıyıq. Yəni Hüseyn balanın valideynlərinin hesabına. Deməli, bizdə, yəni banklərdə bir adam adına 1000 dollardan yuxarı pul yollamaq olmur. Ona görə də biz məcburuq ki, 22.500 manatı Türkiyəyə yollamaq üçün 13 nəfər lazımdır bizə. 13 adamın adından. Hal-hazırda özümdən başqa 3 nəfər tapıb, kənddən gətirib, hər adamın adına 1000 dollar yollamışam və yerdə qalıbdır 9 nəfər. İndi hal-hazırda 9 nəfərin axtarışına gedirəm, 9 nəfəri tapıb yollamalıyam, gətirməliyam banka ki, o pulu biz deməli yollayaq Hüseyn balanın atasının hesabına. Və pulu yollayarkən hər 1000 dollara 15 dollar da komissiya haqqıdır. Yəni bütün sənədlərdə də var. İnşallah sabahki və digər çəkişlərimizdə sizlərə bu barədə məlumat verirəm. Və bundan əfsərdə vaxtımız həddindən artıq məhduddur. Biz Bakı şəhərində olmalıydı. Bu günlərim hesabda saat 11-12 radələrində Bakı şəhərində olmalıydı. Bir işlə bağlı, yəni Amil qardaşımız, Mail qardaşımız üzr istəyirəm, Hüseyn balanın atası bizə gecə saat 10-11 radələrində məlumat verib ki, uşaq həftənin birinci günü əməliyyat olunacaq. Ona görə də vaxtımız həddindən artıq çox məhduddur. Bax, qalmışıq belə, Allah inşallah kömək olsun. Yəni sadəcə olaraq bu günlərin videomuz olmayacaq. Səbəb kimi qeyd etdim, yəni bu işləri burada işlərimi başa çatdırıb, yəni vəsaiti Türkiyəyə yollayıb və yola düşəcəm dərhal da Bakı şəhərinə. Orada da işimiz var, yəni şəxsi işdir. Ona görə açıqlama verə bilmirəm. Yəni gedib Bakı şəhərində bir görüşümüz var. Yəni qohum evinə gedirik, qohumumuzun bir xeyir işidir. Yəni belə desək, yəni daha gözəl olar. Yəni ətraflı desək daha gözəl olar. Qohumumuzun xeyir işidir. Həmin xeyir işdə iştirak eləməliyik. Ona görə də bu günlərim, yəni günün axşama kimi sonuna qədər rayonda olmayacağam. Allah qoysa sabah çəkilişimiz olar, gedən işlərlə bağlı sizlərə məlumat verəcəyik. Hər birinizdən xahiş edirəm, dualarınızı əsirgəməyəsiniz Hüseyn bala üçün, İbo balamız üçün, ümumiyyətlə xəstəlikdən kimlər ki əziyyət çəkir, onlara dualarınızı əsirgəməyəsiniz. Allah hər zaman sizinlə olsun, dəyərli izləyicilər. Allah millətimizi, xalqımızı var eləsin inşallah. Çox sağ olun dəyərli izləyicilər, Allah sizdən razı olsun. Məndən bu qədər. Əlimdən gələni çalışıram ki, edəm və etməyə də çalışacağam. İnşallah. Burada dəyərli izləyicilər, Ucar rayonumuzun ərazisidir. Biz artıq Bakı şəhərinə yola düşmüşük, yeri gəlmişdən qeyd edim. Hal-hazırda Ucar rayonundan keçirik. Ucar sakinlərinə də sonsuz təşəkkürümüzü bildiririk. Bizim xeyriyyə işlərə maddi yardım edən qardaşlarımız var. Çox sağ olsunlar, var olsunlar.
Arxangelsk şəhərindən Ceyhan qardaşımıza salam söyləyirəm. Valiyə qardaşımız, operator Valiyə qardaşımıza salam söyləyirəm. Tural müəllimə salam söyləyirəm, Ucar qardaşımıza. Ümumiyyətcə hər bir Ucar sakininə öz salamımızı, məhəbbətimizi çatdırırıq. Salam dəyərli izləyicilər, hər birinizin hər vaxtınız xeyir, hər birinizi xoş gördük. Bütün Elşən qardaşımızın izləyicilərinin hər birini salamlayırıq. Allah hər birinin canını sağ eləsin. Yəqin ki, yeni qoşulan izləyicilər var, yəni Sadiq balamızı görməyənlər. Sadiq balamız bildiyiniz kimi sümük xəstəliyindən əziyyət çəkib. İnşallah da yenə dəstək olur Sadiq balamızın təkan verib qalxmağına kömək edərsiniz. İndiyənə kimi bir belə vəsaitlər göndərdiniz. İndiyənə kimi Sadiq balamıza dəstək oldunuz. Allah göndərdiyiniz pulların min əvəzlərin versin. Allahın köməkliyi ilə də Sadiq balamız qalxar ayağa. Sadiq balamız da özü durar, məktəbə gedər, oynayır. Dəyərli izləyicilərimiz, Sadiq balamız da bax gördüyünüz kimi Allahın köməkliyi ilə özü qalxar, özü durar ayağa. Sadiq, nə tərsən? Kefin qalınına tərdi. Yaman aşkım. Əmləri dayılar bir salamlayardım da. Əmləri dayılar buradan hamısını salamlayardım. Sizə köbək təsirəsəm ki, mən də uşaqlar kimi yeriyim. İnşallah, Sadiq. Sadiq, bilirsən də sənə qədər yardım ediblər. Bax, bir belə Bakı şəhərində, Medilə Hospitalında, Rəhmə Ateşlidə səni nə qədər müalicə elədilər. İnşallah da, Sadiq, səni bax qaldıracaq ayağa. Göydə Allah, yerdə də o gözəl qardaş bacılar, hər biri sənə dəstəkdir, hər biri sənə köməkdir. Kim sənə nə kömək eləyir, eləmir, Allah hər birinin canını sağ eləsin, Allah hər birinə razı olsun. Gördüyünüz kimi Sadiq balamız ayağa dura bilmir, yəni yeriyə bilmir. Yəni ancaq Sadiq balamız özünü idarə eləyə bilmir. Yəni onun üçün də dəyərli izləyicilərimiz bax bu vəziyyətə gətirmişik Sadiq balamızı. Allahın köməkliyi ilə Sadiq balamız durur ayağa, özü yeriyər. Sadiqin alqışı, suabı sizlərə bəsdir. Allah yardım edən qardaş bacıların hər birinin başından tövsün. Uca Allah hər birini qorusun. Sadiq, sonunda əmrlərə dairələrə nə sözün, nə müraciətin var? Sözüm var ki, Allah sizi qorusun. Amin Allah, amin Allah. Allah hamını qorusun. Xalqımızı, millətimizi qorusun, ay Sadiq. Onlar sağa bir elə yardım edirlər, bir elə dəstək olurlar. Allah da onların hər birinə dəstək olsun, yardımcısı olsun. İnşallah durarsın ayağa, Sadiq, narahat olma. Allahın köməkliyi ilə, sən də tezliklə durarsın ayağa. Sağ ol, sağ ol. Hə, gör, səni verəm, o gün də Zəhbaran telefonun bağlıdır. Burada döyüldüm ha, Amerikaya gəlir, Vandamın oğlunun sünnətinə getmişdim. Mən ölüm. Sən öl. Nə tərk keçdi? Prosto biraz mənim üçün... Mən Sahil Tənha. Mən Elşad Zəkalı, bu meyxanamızı Elşan Mustafayevin xeyirxalq izləyicilərinə həsr edirik. Allah əvəzin bərbəli əmir xanəmi xan ərəbli
zərvanın heç olmasın dərdi qəmi. Ağza bədən nazim də pərviz də yardım edib. Rüfət də çox yoxsulun ailənin oğlu bəndəmi. Şəmkirli uşaqlar da çəkir yoxsul əziyyətini. Zeyfəldən Azərin də dammamışıq zəhmətini. İrmaşlı Zülfiqar da çox ailəyə dəstək olub. Şəmkirli eytiram da çox eyliyib hörmətini. Lənkaranlı Samitlə Elşən köməkliyidir. Fərhad ilə Mirəli dar gündə gərəkliyidir. Yadigarlə Məhəmməd balanın adını unutmarıq. O qədər yoxsul evlərə onlar köməkliyidir. Masallı Ruslanın da çox dostları qardaşımız. Geyəçöl kəndini də unutmaz ki yaddaşımız. Narunski şəhərindən çox köməkli eləyirlər. Dar gündə kömək etdi çox həmvətən yoldaşımız. Siz yardım etdiniz Azərbaycana fəxr eləyirik. Dar gündə dayaqsız çox insana fəxr eləyirik. Çox insan çox ailəyə yardım edir. Məşədi qardaş da hər zaman düz addım edir. İlkində yardım edir, rahib də dəstək olur. Salman da öz köməyin əsir gəmir əncam edir. Göy gölün balcılı kəndi var, unutmarıq sizi. Axışlı kəndi də çox yardım edir, deyim düzü. Razəddinin dostları o qədər köməkli eləyib. Sizinlə fəxr edirik, yürəklərdə qoyduz izi. Şəmkirli polis ilə yardım edən dostlarıdır. Yalçın haqq insanıdır, özü də haqq səbəbkarıdır. Kasıb qardaş o qədər əl tutubdu ailələrə. Əl tutma qalıb əlidən, əli də haqq tərəfdarıdır. İmişlidən əmi var, tərəkəmədən ad eləyir. Fizulili əmi Moskvadan ürək şad eləyir. Beyləqandan əmi var, pensiyadan yardım edir. O qədər ailələrə əmilərim dad eləyir. Siz yardım etdiniz Azərbaycana fəxr eləyirik. Dar gündə dayaqsız çox insana fəxr eləyirik. Cəllabatdan o qədər yardım edir bizlər üçün. Daşqın da yardım edir, dəstək olur sizlər üçün. Rauf da bax o qədər yardım sevən insandır. Siz də yardım etmişsiniz yolda qalan gözlər üçün. Bizə də yardım edir Mingəçevir tək şəhərin. Gədəbəyli Nazimin itirməri bizdə yərin. Sabit balan atası kömək eləyir, dəstək olur. Ramiz kimi qardaşın eşidib yardım xəbərin. O qədər yardım edirlər bizə Gürcüstandan. Səməd Şah verdiyi başda olmaqla hər andan. Natiqin evinə olar çox köməkli eylədilər. Versin Allah əvəzin istəyirin yaradandan. Gürcüstanın Muğanlı kəndi də çox kömək olur. Qardaban rayonu da çox ailəyə kömək olur. Bizə siz yardım eylədiniz, dar gündə unutmadınız. Ağ təhlə kəndi də çox bölgələrə örnək olur. Siz yardım etdiniz Azərbaycana fəxr eləyirik. Dar gündə dayaqsız çox insana fəxr eləyirik. Vətənimiz yardım edir qürbətdən. Ramiz də Moskvadan, özə ayrı dövlətdən. Bugün el bala üçün çox eyliyir yardımını. Çəkirik biz adını çox fəxirlə hörmətdən. Sonda bir qardaş var, qalmasın intizarda o. Qapsını Allah açar, qalmayacaqdı darda o. Tabilin çox böyükdür, hörməti ucaqsanı. O qədər
gələr yardım edir olsa da dört divarda o Bakıdan Nərciz müəllimin köməyinə diqqət olub O qədər yardım olub, dəstək edib, xidmət olub Valeh bəylə Kəmalə xanım həyat yoldaşıdır Elə çox yardım edib, çox ailəyə ibrət olub Bir salam göndərəyin ki, Sumqayıt şəhərinə İlqar müəllim dəstəkdir yoxsulların dərslərinə O qədər yardım eləyib yoxsul ailələrə Təşəkkür eləyək Laçın inşaat rəhbərinə Siz yardım etdiniz Azərbaycana fəxr eləyirik Dar gündə dayaqsız çox insana fəxr eləyirik Kürdəmirli şahlar da kasıbların yanındadır Rasim də yardım edir, əl tutmaq qanındadır Sizinlə qurur duyub, adınızla fəxr edirik Elçin də kasıblara yardım edir, canındadır Qoblu Samir sənə şəfa versin, qoy yaradan Olanda iki manat da yardım edir sən hər an İnşallah tez sağalıb, tez duracaqsan ayağa Yenə də dəstək olub, yardım edərsən hər zaman Qədrini biz bilirik, ucarlı qardaş duralım Valeh də dərk eləyir, yoxsulların hər bir alım Cehun Arxaqən İski şəhərindən yardım edir Neçə ailə yardım görüb, baş açıq ayaq yalım Əlizadə əminin hamı oxuyur rəhmətimi Yoxsula dəstək olur biz bilirik niyyətimi O qədər kasıblara yardım edib əl tutdun Qazanmışsan bu həyatda sən də öz zənnətimi Siz yardım etdiniz Azərbaycana fəxr eləyirik Dar gündə dayaqsız çox insana fəxr eləyirik Gəncəli Zaur yardım eyliyibdir hər aydan Bu Vüqar qardaşımız dəstək olur Göyçaydan Əmi var Göyçaydan öz köməyi nəsir gəmir Lütfi ilə bəxş eləsin uzayaradan haqsaydan Tovuzlu uşaqları yardım edir qardaşlar Qazaqdan o qədər olub dərqəmizə sirdaşlar Coran boylu əmi var dammamışı haqqını biz Əsirgəmir köməyin yardım edən yoldaşlar Bizə Ukraniyadan dəstək olur qürbətdən Bizim ən vətənimiz bir qanımız millətdən Safiya balayla İlqal balada dəstək olur Yenə də yardım edirlər bir ayrı dövlətdən Asulu Mirdaməh deyəndə ürək dönür dağa İnşallah tapıb şafa tez duracaqsan ayağa Yoxsula dəstək olub, kasıblara yardım edib Dar gündə sən çəkilib, durmamısan heç qırağa Siz yardım etdiniz Azərbaycana fəxr eləyirik Dar gündə dayaqsız çox insana fəxr eləyirik Rüfətin heç olmasın dərdi qəmi O qədər yardım edir evlaqdan eyvazəmi Ramində dəstək olur çox ailəyə, çox bir evə Kərəmdə yardım edir, unutmarıq biz Kərəmi Azəri İraşəhdə gözəl yazır sözlərini O gözəl sözlər ilə qoy bürəkdə izlərini Baxıram hər sözünün hikməti var, mənası var Baxan hər izləyici çəkənmir gözlərini Yaradan bəxş eləyib anaları cənnətdir bizə Bax sevda anamız da dəyərli zinətdir bizə Analar çox ailəyə yardım edir, dəstək olur Anna anamızın da varlığı nimətdir bizə Görək Allah tala versin Ruslanın qismətini Kim qanar lahiyədə şəhli yarın əziyyətini
O senin ibo balabı koy korusun uza yaradan. Yine hayyam kişi eylesin senin söhbətini. Siz yardım ettiniz Azerbaycan'a fəxr eyliyirik. Dar gündə dayaqsız çox insana fəxr eyliyirik. Dadaşda çox ailəyə kömək olur. Şahanə xanımın ailəsinə həmşə dəstək olur. Bayramda yardım edib çox ailələri sevindirib. Səninlə fəxr edirik çox insana örnək olur. O qədər əlaqsız evlərin olmuşuz əlacı. Nə qədər ailələrə kömək olur bu Leyla bacı. Sən Ubar bacının da biz haqqını danmamışıq. Yoxsula yardım etmişsiz, siz olmuşsuz əlacı. Sevil bibi o qədər yardım edir, tutub dural. Fatmeyi Zəhradan qalıbdı, kömək etmək əzəl. Yenə də Zeynəb bibi yardım edir, dəstək olur. Bir-birinə dayaq olmaq atalardan qalıb məsəl. Astaranı unuda bilməz axı yaddaşımız. Eli bacı o qədər yardım edir, sirdaşımız. Ayaz Maşqan kəndindən həmşə bizə dəstək olur. Var həmşə kömək eləyən dəstək olan qardaşımız. Siz yardım etdiniz Azərbaycana fəxr eyləyirik. Dar gündə dayaqsız çox insana fəxr eyləyirik. Yazar Elşad Zəkəli hər olanda imkanımız. Bu sahil tənha yazır vər hələ çox insanımız. Mustafayev Elşən də vahiyənin rəhbəridir. Elşənlə fəxr eləyir cümlə Azərbaycanımız. Hac Qabul doğma şəhər yardım edibdir çox yerə. Qarasu kəndi ilə fəxr edirəm başqa cürə. Bu Kamil qardaşımız yardım edir dəstək olur. Verər Allah əvəzin on etdi bizi 101-ə. Sizin üçün Allaha dua edir Elnarə bacı. Nuranə bacının da siz olmuşuz tək alacı. Bu oğullar ənsatın vaxta yardım eylədilər. Şəhanə bacının da yardım olub ehtiyacı. Şəmkirli ehtiram öz adı ilə ad eləyib. O qədər ailələri çətin vaxta şad eləyib. Sənin adını çəkirik fəxri ilə, hörməti ilə. Öz halal əməyi ilə çox evlər abad eləyib. Siz yardım etdiniz Azərbaycana fəxr eyləyirik. Dar gündə dayaq.